Vəbşi bir sənə var. Bir sənə var. Çəkil belə, şalvarını aşağı elə. Mən deyirəm sən sünnət olmayıbsan. Razısan mı göstərim sənə? Hə, aç göstər, keç ora göstər. Ayıbdır. Keç, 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 göstər, göstər, göstər. Ayıbdır, kişi, kişilər əsgərlikdə kişi hamamında çimir. 50 dənə kişi bir yerə hamama girib çimir. Bu dəqiqə aç şeyini göstər. Göstərsən deyəcəksən ki, müsəlmanam. Hə, bəli, deyəcəm müsəlmansın. Göstər. Gəl. Göstər. Hərbidə olmuş adamıq biz. 50 dənə insan bir yerə girir, hamamda çimir. Burada utanmalı nə var ki? Ancaq qaranlığa girmə, aç göstər görüm sünnət olubsan. Gördün? Yox, görmədim mən. Görmədim mən. Belə Belə elə, belə elə, belə elə. Belə elə, belə elə. Hə, əlinlə başını belə çəkmə, hə, tulla aşağı. Bə, bə, belə elə, belə. Hə, də, bə, o variantları mən çoxdan keçmişəm. Əlinlə belə dal eləyir deyir sünət. Əlini çək, belə kameranı belə tut. Əlini çək, belə kameranı belə tut. Gördün? Əlini çək oradan təmiz. Gəl. Hə, yox, sünnət olub deyirlər vətənlər. Haqq üçünə sünnət olub. Mən düzə-düzə elə.